Xəbər verdiyimiz kimi Türkiye Prezidenti Recep Tayyip Erdoğan bugün Azerbaycan'a resmi səfərə gəlib və onu Prezident İlham Əliyev şəxsən qarşılayıb. Qarşılanma zamanı maraqlı anlar yaşanıb. Belə ki, Recep Tayyip Erdoğan Azerbaycan Hava Yolları Qapalı Səhəmdar Cəmiyyətinin Prezidenti Cahangir Əsgərova işarə edərək onun bığı yoxdur deyib. Prezident İlham Əliyev isə gülərək bığı tökülüb deyə cavab verib. Həmin kadrları təqdim edirik. Rengi töküldü. Yaşlandı. Yaşlandı töküldü. Sanki lan ne olacak? Yani yok, iyi var diyorum. Evet. Yok diyorum. Buyurun.